реалық ақтарырық, амы тапмырық. Кемсе бізе тұқымырық, хиссетірік, амы көрмірік. Онлар әр аддымда янымыздадылар, амы фәргіне вармырық. Танымадығымыз бірмен, insan olduğuna da şüphe olabilir. Cildi cildimizde, niyeti ise tam farklı. Paranormal her şeyden birinci siz hayatta olacaksınız. Extra His Mega Medium'da. Vaxtınız xeyir, Lider TV-də Extra His Mega Medium-dur. İnsan taleyi də zaman kimidir, hər an dəyişə bilir. Əvvəlcədən yazılanları isə əfsus ki, adi insanlar bilmək qüdrətində deyil. Bəlkə də əsl həqiqətdən uzaq olmaq və baş verəcəklərdən xəbərsiz olmaq daha yaxşıdır. Amma elə məqamlar olur ki, mediumların köməyinə sözün həqiqi mənasında böyük ehtiyac var. Bugün sizə 6-cı hiss və ya bu hissə malik olmaq xüsusiyyətlərindən bəhs edəcəm. Kimlər üstün hissiyyata malik olurlar? Bu hiss klapanı hansı şəraitdə və necə açılır? Bunun mövcudluğunu öz üzərində hiss edənlər hansı sınaqlardan keçirlər? 20-ci əsrin tanınmış görücülərindən biri Bolqar bilicisi Vanga-dır. Vanga Yunan sözü olub, xoş xəbərlər carçısı mənasını verir. Vanga 12 yaşında olanda bibisi qızları ilə kəndin kənarındakı xan bulağından su gətirməyə gediblər. Gözlənilmədən tufan qopur, ağacları kökündən qoparır. Dəhşətli burulğan Vanganı götürüb xeyli uzağa atır. Bəzi mənbələrdə 2 kilometr deyilir. Onu ağac budaqlarının, toz torpağın, ot ələtinin içindən zorla tapıb çıxarırlar. Vanga gözlərini aça bilmir. Həkimlər ona çarə tapa bilmirlər. Hətta cərrahiyyə əməliyyatı da aparırlar. O vaxtdan Vanga kör qalır. 1925-ci ildə körlar evinə qəbul olunur. 1929-cu ildə atası öləndən sonra yetim qalan bacı qardaşlarına böyüklük eləmək üçün evə dönür. Həyatları çox məşəqqətli keçir. 1923-cü ildən dünya işığına həsrət qalan Vanga 1940-cı ildə yuxusunda görür ki, gözəl bir gənc atlı oğlan onlara gəlir. Paltarı bərk vuran bu atlı işıq saçırdı. Evin astanasından İçəri girər girməz, qərib deyir. Yaxınlarda bütün dünya təlatümə gələcək. Saysız hesabsız insanlar qırılacaq. Sən insanların taleyi və ölümünü biləcəksən. Qorxma, hər vaxt sənin yanında olacağım. Sən insanlara mənim sözlərimi çatdıracaqsan. Ümumiyyətlə, bəşər yaranandan bəri mən qeyd eləmək istəyirəm ki, insanlar tez-tez təbiət hadisələrlə rastlaşır. Zəlzələlər, daşqınlar, sellər, onlar hər hansı bir inanca inanmağa məcbur olurlar. Və getdikcə ibtidai zaman dövrünə indiyə qədər insanlarda şamanlardan tutmuş, hindulardan tutmuş bütün dünya insanlarının qədim dövrlərdə indiyə qədər inancılar olub və möcüzələr axtarmağa meyilli olublar. Və getdikcə insan şuuru inkişaf elədikdən sonra insanlar başqa insanlarda olan hisslərdən istifadə ediblər. Hətta deyərdim ki, qədim hökmdarlar münəccimlərdən, uzaq görənlərdən tez-tez səfərləri haqqında, müharibələr haqqında əvvəlcədən proqnoz almağı istəmişlər. 1941-ci ildən Vanganın dünyasını dəyişdiyi 1996-cı ilə qədər yarım milyondan artıq adam Vangaya müraciət edərək dərdini bildirib. Vanga onların dərdinin əlacını göstərib, itən şeylərin tapılmasına yardım eləyib. İnsanların talelərini deməkdən çəkinməyib, dünya miqyaslı problemlərdən danışıb. İnsanların gic, spit haqqında təsəvvürü olmadığı bir zamanda dəhşətli epidemiyadan söz açıb. İndiyə qədər məlum olmayan bir çox xəstəliklər meydana çıxacaq. İnsanlar hətta əvvəllər heç nədən şikayət eləmədikləri halda bir də gördüyün küçədə yıxılıb öləcəklər. Və hal-hazırdakı dövrdə bizim insanlar çox maraqlı bir şəkildə, belə deyə, axın kimi ekstrasenslərə, falçılara, baxıcılara üst tuturlar. Və onlara çox maraqlıdır ki, hər hansı bir çətinliyə düşdükdə, ağırlığa düşdükdə fikirləşirlər, düşünürlər ki, bəlkə başqa bir insanın hissiyatından istifadə eləyib çıxış yolu tapsınlar. Təbii ki, öncə qeyd eləmək lazımdır ki, qeybdən xəbər vermək, bütün 100%-lıq proqnozlar hamısı Allaha məxsusdur.
Biraz sonra səslənəcək fikirlər Vangaya məxsusdur. Ali idrakla müqayisədə planetimizdəki sivilizasiyanın düşüncəsi uşaqlıq dərrakəsinə bənziyir. Adi adamlar başqa planetlərə uçacaqlar. 200 ildən sonra insanlar başqa planetlərdə yaşayanlarla əlaqə saxlayacaqlar. Kosmosdan gələn siqnalları ilk dəfə macar cihazları qeyd alacaq. Vangadan soruşanda ki, bütün bunları necə görür, cavab verib: görmürəm, eşidirəm. Elə bil uzaq, qərib səs bunları telefonla deyir. İnsan təxəyyülündə, insan beynində təhtəl şuur, şuur altı vəzlərin çox vaxt zədələnməsi, yəni o zədələnmə təkcə hər hansı bir yıxılmadan ya qəzadan sonra yaranmır. Beyin altı, şuur altı vəzlərin zədələnməsi bir neçə formada inkişaf eləyə bilir və fanatizmi qırağa qoysaq, mən demək istəyirdim ki, insanlara verilən o hisslər və deyirlər 6-cı hissiyat və yaxud 3-cü göz, bunların açılışı ən çox güclü stres keçirərkən, çox güclü xəstəlik keçirərkən, qorxu hissləri keçirərkən, klinik ölüm, yəni 3-5 dəqiqəlik maddi aləmdən ayrılıb o biri dünya ilə əlaqə arasında yaradılan, yəni o insanlarda hissiyatın inkişafı birdən-birə açılır, yəni 6-cı hissiyat açılır. Hətta yuxu vasitəsilə də insanlara bu vergilər verilir. Vanga ilə müsahibə. Olurmu ki, insanın xarici görünüşü, müəyyən peyzajlar, hadisələr gözünün önündə canlansın? Bəli, mən hər şeyi dəqiq görürəm. Onlar keçmişdə, indiki zamanda və ya gələcəkdə baş verir? Fərq eləməz. Gördüyün informasiya şəklində olur, yoxsa insan gözlərinin önündə canlanır. Hər ikisi eyni vaxtda baş verir. İnsanın xüsusi kodu olurmu ki, izləməklə onun taleyini axıra kimi görmək olsun? Vanga bu sualı cavabsız qoyub. Bəzi insanlar var, qulaqlarına səslər gəlir və əks tərəfdəki insana ötürür onu. Verdiyi proqnoz da düzgün çıxır. Bəziləri var ki, ürəyinə nəsə gəlir, damır və bunu demək istəyir ki, bax, bu belə olacaq, proqnoz kimi. Bu və ya başqa şəxsin gələcəyi gözünün önündə necə canlanır? Ayrı-ayrı mühüm hadisələr, yoxsa bütün həyatı? İnsanın həyatını kinolentdə olan kimi görürəm. İnsanın fikrini oxuya bilərsənmi? Bəli. İnsanın fikrini hansı məsafədən oxuya bilərsən? Fərq eləmir. Məsafənin heç bir rolu yoxdur. Əcnəbilərin də fikrini oxuya bilərsənmi? İnformasiya hansı dildə olur? Oxuyuram, adətən səs eşidirəm. Məlumat balqar dilində olur. Bu işdə dil problemi yoxdur. Yanına gələn adamın yaxın zamanda başına gələcək faciə və ya ölüm haqda ilahi qüdrətlə dəqiq məlumatın olduğu halda onu bu bəla və ya ölümdən qurtara bilərsənmi? Xeyr, nə mən, nə də başqası artıq heç nə eləyə bilməz. Əgər fəlakət bir nəfərin deyil, bir şəhərin, çoxlu adamın, hətta dövlətin başına gələcəksə necə? Təşəbbüs göstərib bir şey eləmək mümkündürmü? Yox, belə bir cəhd mənasızdır. Taledən qaçmaq mümkün deyil. Yanına imdada gələnin əsas probleminin nədən ibarət olduğunu necə bilirsən? Bir yandan həmin adam haqqında mənə səs vasitəsilə məlumat verilir. Başqa bir tərəfdən də onun obrazı gözümün önündə canlanır və onun mənə pənah gətirməyinin səbəbi aydın olur. Necə bilirsən, görücülük qabiliyyətin hardandır? Mənim görücülüyüm kosmosdan, ali qüdrətdəndir. Ölmüş adam gözlərin önündə necə canlanır? Mən özüm onun həm obrazını görürəm, həm səsini eşidirəm. Ölmüş adamla kontakt zamanı o yalnız suallara cavab verir. Həm cavab verir, həm də özü suallar verir. Öləndən sonra şəxsiyyət qalırmı? Bəli, qalır. Sən ölümü necə qəbul edirsən? Yalnız və yalnız fiziki cəhətdən sonluq kimi. Ölüm ayağında olan adamın vəziyyətini təsvir eləyə bilərsənmi? Ölmək məqamında olan adam həyatı boyu gördüyü, lakin artıq dünyasını dəyişmiş adamların ruhları ilə görüşür. Ruhlar ona əbədi dünyaya hazırlaşmağa kömək eləyir. Azərbaycanın baş reanimatoloqu Profesor Abbas Axunbəyli Vanganın sözlərini təsdiqləyib və əlavə eləyib ki, insan ölüm ayağında olanda çoxdan dünyasını dəyişmiş adamların adlarını çəkir, sanki onlarla danışır. İnsanlara verilən bu vergilər tarix boyu, indiyə qədər də həmişə istifadə olunub, baxmayaraq üləmalar arasında, yəni alimlər arasında iki tirəlik olub, bəziləri qadağalar qoyub, bəziləri isə yaxşı mənada inkişaf elətdirmək.
mənasında bunlardan istifadə ediblər. Tutaq ki, hər hansı bir duanı yazırlar, verirlər insanlara. Dua Azərbaycanca yalvarış deməkdir. Yəni, yenə də Qurana istinad edib yazırlar ki, kömək olsun deyə. Ümumiyyətlə, vergili insanlar haqqında mən onu deyə bilərəm ki, onlar 90%-i, 99%-i bəlkə də həyatda çox vaxt xoşbəxt olmurlar onlar. Bəlkə də hisslərinin çox inkişaf eləməyindən mi irəli gəlir və yaxud çox düşmənli olmaqlarından mı irəli gəlir? Yəni, onu da nəzərə çatdırım ki, həqiqi vergisi olan insanlar bilsinlər ki, onların özlərinə qarşı da çox mistik əməllər, cadılar filanlar olunur. Yəni ki, özləri özlərinə müdafiə qoya bilmirlər çox vaxt onlar. Hətta biri-birinin vergisini istifadə edə bilirlər. Ən yaxşısı odur ki, ümumi, yəni xeyirli məqsədi ilə bu hissiyat istifadə olunsun. Ölümdən sonra insan yenidən dünyaya gələrmi? Vanga bu sualı da cavabsız qoyub. Bizim sivilizasiyaya qədər yer üzərində sivilizasiyalar olubmu? Bəli, olub. Başqa sivilizasiyaların nümayəndələri ilə görüşlər olacaqmı? Bəli, olacaq. Sağlamlığı qorumaq üçün nə etmək lazımdır? Buna xüsusi resept yoxdur. İnsan yaxşı bilir ki, nə yaxşıdır, nə pis. Ən əsası odur ki, qaydasında yiyəsən. Qədərindən artıq yemək bədənin bütün üzvlərinə mənfi təsir göstərir. Bizə çox yemək lazım olsaydı, təbiət hər birimizə iki mədə bəxş eləyərdi. İnsan çox yeməkdən çəkinməli, çox hərəkətli olmalı, çox işləməli, axşam tez yatıb səhər tez qalxmalıdır. Dünyanın sonu gələcəkmi? Ağılsız söhbətdir. Xərçəng xəstəliyinin əlacı tapılacaqmı? Vanganın cavabı belə oldu. Gün gələcək, xərçəng xəstəliyi dəmir zəncirlə buxovlanacaq. Yaxın gələcəkdə insanlar sağlamlıqlarını bərpa eləmək üçün dərman icad edəcəklər. Bu dərman at, it və tısbağanın hormonlarından düzəldiləcək. Bəs niyə yalnız bu canlıların hormonlarından düzəldiləcək bu dediyin dərman? Cavab: at güclüdür, it dözümlüdür, tısbağa uzun ömürlüdür. Ekstrais Mega Medium'un bu dəfəki qəhrəmanı da cüzi də olsa 6-cı hissə malikdir. Onu bura qədər gətirənsə elə bu hisslərdir. Mətanət xanımı qarşıda hansı sürprizlər gözləyir? Verilişimizə sona qədər baxsaz, hər şeydən xəbəriniz olacaq. Qulaqlarına səslər gəlir. Tələ. Qabağımızı kesən bir məşhur insan görürəm. Bəli. O məşhur adam kimdir? Təbii həq gəlir sənə, bilirsən ki, nə var, nə yox. İnformasiyalar gəlir sənə. Hər şeyi biləcək. Ürəyim əsir. Bu dözülməzdir. Biraz egoist xanımsınız. Utandıram açıqlamalar. Mən şübhə eləmirəm. Ekstrais Mega Medium'da. Yaşım var. Ali savadlıyam. İqtisad Üniversitesi bitirmişim. İşləyirəm. Öz işim, öz biznesim var. Bir evladım var, 15 yaşında. Bizim özümüzdə də hissiyat var. Var. Bilirsiniz ki, mənim sahəm numerologiyadır. Ekstrasensin numeroloq kimi fəaliyyət göstərirəm. Amma siz də maraqlı bir insansınız. Mətanət. Ana adı nədir? Cəmilə. Cəmilə. Neçənci ilsiz? 70 təvəllüdə. 70. Hansı ay neçəsi? Sentyabrın 5-i. Qız. Hı-hı. Aydındır. Suyun üzündə sənə ev söhbəti var, nə ev söhbəti var? İpotekadır, evdir, binadır, nədir? Özüm ev almaq istəyirsən. Dəndə ipoteka ilə hazırlaşırsan, ev almaq sana. Tez görəm, bu il görəm. Tez görürüm mən, gəl bir danışırsan. Söhbətlə gedir. İki nəfərlə söhbət, nə ol baxı, danışın, nə ol baxı səni. Özü bir də axşamüstü danışmısan, gedmirsən axşamüstü danışmısan. Qısa aradan sonra mediumların açıqlamaları davam eləyəcək. Qulaqlarına səslər gəlir. Tələ. Qabağımızı kesən bir məşhur insan görürəm. Bəli. O məşhur adam kimdir? Təbii həq gəlir sənə, bilirsən ki, nə var, nə yox.
informasiyalar gəlir sənə. Hər şeyi biləcək. Ürəyim əsir. Bu dözülməzdi. Biraz egoist xanımsınız. Utandıram açıqlamalar. Mən şübhə eləmirəm. Ekstra his. Mega mediumda. Çox güclü xanımsınız. Qabağınıza nə məqsəd qoyursunuz, o məqsədə tezliklə çatırsınız. Hər bir ki, sizdə təhsilinizi bir görürəm, bir təhsilinizi görürəm. Amma fəaliyyətinizi başqa bir sahədə görürəm. Çoxlu rəqəmlər görürəm sizdə. Nəsə bir, deyərim ya, mühasib kimi, ya nəsə belə bir şey. Özüm iqtisadçıyam. İqtisadçısınız. Bir evlad sahibisiniz. Bir rəqəm gəlir. Qız evladınız da. Mən sizdə hal-hazırda o qədər Abbasına qəribə bir hadisə zad görmürəm. Özünüz də bu cür ekstrasenslərə, bu vergili adamlara çox düzdə maraq olur baxmağa ilə mənə o qədər inandığı kimi görmürəm. Birincisi, mən bu vergi deyilən bir şey var. Ona öncə görmək deyirlər, uzaq görmək deyirlər, nə deyirlər. Bir neçə variantda, o haqda sizinlə danışmaq istəyirəm. İnsanlara bir neçə variantda bu verilir, yəni. Yuxu vasitəsilə, qorxu vasitəsilə, ya hər hansı bir xəstəlik keçirilərkən, ya klinik ölüm keçirərkən insanlarda həmin hissiyat ayılır, yəni. Açılır. Üçüncü göz və yaxud altıncı hissiyat. Belə deyirlər ona. Hə, mən şübhə eləmirəm sizdəki hisslərə. Bəzən ona ürəyə damma da deyirlər. Ürəyimə bu dammışdı və oldu. Mən qız görürəm. Evladım da. Allah saxlasın. Allah sizinkiləri can sağlığı versin. Aydındır, Aydan. Aydan. Bir qadına udar almışsan, nə udar almışsan, əsəb keçirmişsən. Tezliklə olub, tezliklə. Birdir, il yarımdır, belə görəm. İşimlə bağlı? Bəli. Danışığın olub, əsər keçirmişsən. İşimlə bağlı. Atmışsan, işivi atmışsan, bezmişsən. Danışıqları qabul edə bilmirsən. Elə sözlər danışırlar ki, hissiyyət var ya səndə. Kimsə sənə səylərinsə onu... Çox tez hiss edirəm. Həm qarnım çağırır. Həm sən ki, belə xəstəlik yoxdur, zorlu. Şübləzi kimi görürəm. Ancaq qorxursan kimi bilməyə, niyə iş nə yoxdur səndə? Can. Niyə iş nə yoxdur, qorxur, bir şey yoxdur. Qeyri-adi yuxularınız var sizin. Yuxularınızda bir, nəsə bir baş verməmişdən qabaq sizə bir ki, yuxularınızda ayan olur. Bir də özünüzdə belə bir hissiyyat var ki, deməzdim belə ekstrasens kimi, amma həbii ki, ürəyinizə nə damırsa o şey tezinə həyata keçir. Bir də sizin qəlbinizi kim qırırsa o insan tez bir zamanda, həbii ki, rus dilində desək, öz cəzasını alır, nakazanı, öz cəzasını o insan alır. İçində bir qüvvə hiss edirəm sizin və siz demək olar ki, çox streslər, qorxulu hallar yaşadığını görürəm. Çox əsəb keçirtmişsiniz, çox gərginliklər keçirtmişsiniz. Zamanında. İndi demirəm ki, keçirtmişsiniz deyirəm də. O zamanla olur. Və həmən streslər, gərginliklər sizdə, beyninizdə deyirlər 5 klapan, o artıq çüst olunadır, bir 6 klapan açıq var. Ancaq belə bir şeylər də baş verirlər ki, 5 klapan böyük tutulmuş olan bir vəziyyətində Quran-ı Kərimdə də yazılıb. İnsan qeyri-mümkün sələrdə görə bilirlər. Sizdə 6-nın açıqlığı yox, 5-indən beyinin tutulması, stres nəticəsində, keçirilmiş əsəblər gərginlik nəticəsində
Bir klavanın tutulması kimi bir şeyler hissediyorum. Ve onun neticesinde siz de bazı şeyler, bazı vaxtlarda bir hisleyemeye güce qadirsiniz. Bunu görürüm. Var mı sizde böyle bir şey? Neyse. Bilirsiniz, halbuki en büyük udarı öz yaxınlarınızdan alırsınız. Halbuki ha vaxtı kimisi çürüyü verib bu insanlara el uzadırsınızsa, bəli, bu insanlar özleri de sizin öz sahibinizi sizden evliliği uğru mənimsiyirlər. Sonra da onu bilirsiniz ki, özünküləşdirir, özünkü kimi qələmə verirlər o insanlar. Sizin de öz ailəvizdə kalırsınız da, anağızla, ana evi görürsünüz de. Ama indi öz arzunuzda, niyetinizde təzə ev tutmuşsunuz. O sizin kısmetinizdə var, təzə dam çıxırsınız niyetdə. Bir de maşın sürməyə həvəslisiniz. Heç bir gözləmədiyiniz yerdən, gözləmədiyiniz insandan bir maşın hədiyyəsi görürüm sizə. Ağır eyində maşın görürüm sizə. Biraz egoist hanımsınız, xoşlayırsınız gözündə olmaq. Ona göre ki, o her şey neye göre deyim size, parlayan şeyleri hoşlayırsınız. Güzel görünmek egoistlik değil. Egoistlik özü özünü çok istemektir. Ve güzel görünmektir. Ve adeten egoistlik neden ibarettir? Hemen özü bir nömrə görmek istemektir. Sizde o var. Siz hoşlayırsınız gözünde olmak, sizin hamının kabağında olsun, hamı sizden danışsın, hamı xeyirqah kimi siz olasınız. Ve güzel hanım kimi həmişe gözünde olasınız, həmişe cavan kalmak. Bunlar siz hoşlanmırsınız. Evet. Paralayan bir şeyleri hoşlayırsınız. Sevirəm ben. Bunlar özü hardan gelen bir şeydir. Bu egoizm demektir. Bu pislik demektir. Egoist o demek değil ki pissiz. Egoist o demektir özünü çok seven, özünün göz kabağında olan böyle bir karakterli bir insansınız. Hissiyat var, inkişaf elətdirilməyib. Hissiyatın güclü forması deyək. Var. Ve maraqlı da orasındadır ki, bəzən sadə insanlar, sadə kütlələr sıra zorundan istifadə eləməyə çalışırlar. Ki mən hissiyat deyəm, başlayım fəaliyyət göstərməyə, hər hansı bir obyekt açım, yəni əsasım, iş görüm. Yəni bunu mən görə bilmirəm sizdə. Rahat deyilsən, ancaq üçün ona rahatdır. Üzün gülür. Onu bir səcə səhəbi danışıqlar sevmirsə, kimsə sənə İşe karışsın, kimse sana danışırlar, bu kavraya kimse haberçi adam değilsin, yok. Dostumuzu haberi. Kıybet sevmirəm. Yok, görürüm. Elçin kimdi? Ha, kohumuz var. O yine danışıq olur. Danışıqın olur elçindən. Başınızda çoxlu ideyalar var. Hər şey həyata keçirmişsiniz. Bir de sizde bir de istedad kimi nəsə görürüm, nəsə əllərinizlə xoşdursunuz. Əl görürüm, əlin... Əl işlərim var. Əl işlərimiz var. Əl çoxlu, əldə nəsə görürüm. Bəli, əl işlərim var. Bir de başınızın üstündə qoruyan qurur var sizə. Hələ bir ki, bir insan işləmək, qarquş, lənət tökmək də lazımdır. Qəlbinizi o insan qırırsa ya, elementar nərbi nəsə bir insana bir iş buyurursunuz, o işsiz ya sizi yola verir, ya sizi o şeydən, hələ bir ki, baş soğuluq edirsə, o insan ziyanını tapır. Özü iki nəfər bu yaxınlarda tapır bu ziyanını. Birində hələ bir kişi xeylağında görürüm, bir balacada qadını hələ bir toxunan kimi görürəm o şeyi. Olub. Öz bildiyindən deyirsən ki, budur, belə də getəcəm. Belə bir xarakter var. Nəsə kişilərlə alınmır sizdə işiniz. Hələ bir tək görürəm sizi. Bir kişi xeylağı görmürəm yanınızda. Qadın görürəm. Az yaşlı, cavan bir xanım görürəm. Evladımdır. Qızınızdır. Bəli. Bir dənə aşağıdır. Bəli, bəli. Aynən başlamır adı. Bəli. Aydan. Allah kömək olsun. Mənə elə gəlir ki, onda da bəzi sizdə onun bu qüvvələrdən hiss eləyirəm. Arada o yuxu halında onları hiss eləyirsiniz. Gerçək halında hiss eləyirsiniz. O yuxu halında hiss eləyirsiniz. Siz çılgın bir xanımsınız. Bəli, danışacaqsınız, mən emosional xanımam. Ancaq uşağınız biraz sakit. Həm də biraz bu çənə səsində bir damcı belə olan bir çənə quruluşu görürəm. Sifət, göz quruluşu olan sizdə yumruğudur. Onda belə uz qifason kimi bir bu hissələri görürəm. Dombul göz deyirlər ona. Və şirin bir sifətli çox bir sakit, xanımdır. Çox sakit, mehriban uşaqdır. Bəli. Və o da arada axır vaxtlar nəsə o qədər onun xəyalları var ki, qabağa da istəkləri var. Onlar onda heç vaxt gerçək olmur. Ancaq siz kişini
boşanmışsınızmı, yoxsa itirmişsinizmi bilmirəm. Kişini görmürəm yanında. Yox, çox... yox, Bakıda yaşamır. Həmən kişi ilə əlaqədar, həmişə siz həyatda razı heç vaxt qalmamışsınız. Heç vaxt siz özünüzü bir kişi yanında olan bir qadın kimi o cəhətdən xoşbəxt hiss eləməmişsiniz. Həmişə həqiqi vergisi olan insanlar çox vaxt bəxti gətirmir. Şəxsi həyatında, ailə həyatında, yəni ki, qazandığını asanlığı itirə bilirlər. Allah saxlasın. Yəni, övladınızı deyirəm. Təşəkkür edirəm. Necə övladım var? Siz birinci məsləhət görərdim, eksperiment aparmayın. İkincisi isə cavab mənə bir gəlir. Çox gəlir, çox da düzdür. Özü də qadın cinsindən. Çox düzdür. Gəlir. Yəni ki, eksperiment aparmaq lazımdır. Estağfurullah, saf başa düşürüz. Yəni ki, Allah saxlasın, xoşbəxt övlad, uşaqlar cənnət quşu olur. Uşaqlar haqqında proqnozu verməzlər. Mənə gələn hissiyat bir qız uşağı belə deyir. Özü də siz ona həm atalıq, həm analıq belə deyək. Olar. Belə daha düzgün çıxar. Günay kimdir? Günay. Gülədir, günaydır. Kim gülə ola bilər? Kimdir? Ona nə sıxıntı keçirmişsən? Bilmem, ne danışır, o xoşuma gəlmir, onu danışır, bir tez-tez danışır, imkan vermir danışmaq, o xoşuma gəlmir o da. Ümumiyyətlə, mən xanımam birazdır, qarşımda oturan xanımın danışına diqqət eləyənəm ki, bu yaraşmaz. Ayağımda ağrı var, Var, səhətimdə problemlər var. Sizin dişinizdə belədir, biz necə başınızın üstündə həm ağ qüvvə durub, həm qara qüvvələr var. Hərdən onlar toxuşurlar bir-birlərinə, o da sizə sıxılmalar, ağrılıqlar verirsə. Amma, bilmək olmaz, ola bilə bir neçədən sonra sizdə də ekstrasiyon, sonra bir güc olsun sizdə. İki insanın qarşıladığı şey, qarşılaşdıqları o hal qara ilə mi bağlı olub, ağla mı bağlı olub? Əgər haqsızlıq eləyiblərsə sizə qarşı, bax birini ağ özü vurub, ağ qüvvə. Biriniz də sizin o, deyirəm, böyle bir pəri kimi, ya nəsə bir-belə bir şey var, sizi qoruyur o şey. O, qaradır. Yəni, açıqsızdan, açıq deyirəm, desə, o qaradır. Yəni, özünüzdən də istər-istəməz, nəsə, burada bir sıxılma kimi olur sizdən. Heç sizə qarışlamaq lazım. Küçüb gedirəm. Hə, baba, buradan sıxıldın söz, o bəsdə. Yüzümü çevirib gedirəm. O bəsdə, o, orca adamı yuxdun sən. Vay, vay. Alver kimi işlər görürəm. Sizin işinizdə var? Öz işim var, bəli. Alverlə məşğulsunuz? Yox, firmada yoxsa da nədir? Yox, yox, yəni, belə deyim, elə mədəniyyətlə bağlıdır, incəsənətlə bağlıdır, uşaqlardır, körpələrdir. Siz hazırlaşdıraraq pul götürürsünüz, yoxsa... Hə, əlbət, hər bir işdə pul var. Başa düşürəm, bir vəqiqə dövlət pulu. Niyyət, bir ölkə şəxsi bir pulu. Da, şəxsi, bəli. Bir alverə oxşan bir iş görürəm onda. Uşaqların rəqsdir, idmandır, bu işlərlə bağlı, bəli. Prosta tez-tez pul götürməsi, verməsi, getməsi, özünü reklam eləməsi. Yəni, trenerlardır, müəllimlərdir, aylıq ödənişləridir. Ayaqdan travma almamışsınız sizcə? Yox, amma ayaqlarımda çox ağrılar var. Ona görə ki, ayaq damarlarında keyləşmə gedirsinizdə var. Beyin donmalar var. Olur ara sıra. Çox vaxt danışdığı, yaşlılıq elədiyi bir xanım olub. Badruşka kimi olub, həmişə siz ona əl tutmuşsunuz, bir-birinizdən yaxşı olmuşsunuz, o xanımla hal-hazırda aranız yoxdur. Bəli, münasibəti yoxdur. Pul üstündəmi, yoxsa adi bir dalınca danışmaq üstündəmi, aralar qırıldı. Vot, da, o sizi həmişə baxılılıq idi sizə. Məsəl üçün, sizin barədə kimcə tərifləyəndə yaxşılıq, onu götürə bilməyədi. Ola bilər. Onun tərəfindən də əməl... Aralanmışam. Bəli, bəli, mən deyirəm, də aralanmışsınız.